Ya Allah, əziz dostlar, hər birinizi salamlayırıq. Təcili olaraq Biləcəridə Midanın binalarının düz yanında iki ayrı-ayrılıqda ev ümumi qiyməti, hər ikisini sizə göstərəcəm. Ümumi qiyməti, əziz dostlar, 45 min manata deyilir, son qiymətdir. Yəni cüzi endirim olacaq. Qaz, su, işıq sayğacı var bir evimizin. Yəni alıb buranı kirayə də vermək mümkündür. Qapıdan içəri girəndə sağda gördüyünüz kimi bura evimizin mətbəx hissəsidir. Burada bir yataq otağımız var. Bura yüngül təmirə ehtiyac var. Yəni aboy vurulub qapılar qoyulmalıdır. Gördüyünüz kimi burada bir qonaq otağıdır. Əziz dostlar, evimizin yanına belə keçmək mümkündür. Bələdiyyə 2004-cü ildən bələdiyyədən arxiv arayışlı qərarı var, əziz dostlar. Çox gözəl bir yerdə yerləşir. Midanın binalarının düz yanındadır, əziz dostlar. Keçək növbəti evimizi sizə təqdim edim. Onların ayrı-ayrılıqdadır girişi. Birinin girişi oradadır, birinin girişi buradadır. Bunun balaca belə bir həyəti var, əziz dostlar. Təcili olaraq əlim yanında satılır bu ev. Qapıdan içəri girəndə solda gördüyünüz kimi burada mətbəx hissəsidir. Bura evimizin bir yataq otağıdır. Bura isə qonaq otağıdır, əziz dostlar. Bu hamam sanuzeli. Bunun hamam sanuzeli evdədir, əziz dostlar. Bu da çöl qapımızın belə deyək ki, qapısı da çölümüzün, həyətimizin qapısıdır. Əziz dostlar, bu evlər hər ikisi ümumilikdə qiyməti 45 min manat son qiymətdir. İnşallah ki, ev sahibi cüzi endirim edərsə, əla. Hər şey yolundadır inşallah. 2004-cü il bələdiyyədən arxiv arayışlı qərar var. İki ev ayrı-ayrılıqda ümumi qiymət 45 min manata deyilir. Kimə maraqlı olsa bizimlə əlaqə saxlasın, gəlib evə yaxından baxsın. Allah ev olmayanlara ev qismət eləsin inşallah. Təcili olaraq satışdadır. Bir evimiz hardasa düşür 22.500 manata.